Belarusun paytaxtı Minskdə yaşayan və Azərbaycana qayıtmaq istəyən həmvətənlərimiz belə çətin vəziyyətdə onlara göstərilən diqqət və qayğıya görə Prezident İlham Əliyevə, Birinci Vice Prezident Mehriban Əliyevaya və Azərbaycan Diaspora Komitəsinə minnətdarlıq ediblər. Belarusun paytaxtı Minsk şəhərində qalan və vətənə qayıtmaq istəyən 22 nəfər Azərbaycanlının adından bizi burada yüksək səviyyədə qalmaq, oteldə qalmaq və qidalanmaqla təmin etdiyinə görə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə, Birinci Vice Prezident Mehriban Xanım Əliyevəyə, Azərbaycan Diaspora Komitəsinə öz dərin təşəkkürümüzü bildiririk. Biz burada vətəndən uzaqda olduğumuz halda da vətənin qayğısını özümüzə hiss elədik. Biz Belarus Respublikasının paytaxtı Minsk şəhərində olan Azərbaycan vətəndaşları otel və qidalanma xərclərini üzərinə götürdüyünə görə dövlətimizə, ölkəmizin Prezidenti Cənab İlham Əliyevə, Birinci Vice Prezident Mehriban Xanıma və Diaspora üzrə komitəyə özlərin minnətdarlığımızı bildirdik.